Daşlarda tarih. Zaman görünmez bir çay kimidir. İnsan o zamana qoşulub axır. Azərbaycan zəngin tarixi irsi ilə seçilən qədim mədəniyyət ocaqlarından biridir. Qobustanın qayaüstü rəsmləri, Alban məbədləri, qədim qəbirstanlıqlar və daş kitabələr xalqımızın 1000 illik yaddaşını özündə yaşadır. Bir daş parçasının üzərində həkk olunan kiçik bir işarə belə bəzən bütöv bir xalqın keçmişini özündə yaşadır. Qədim Alban məbədlərinin daş divarları isə başqa bir dünyanın səssiz salnaməsidir. O divarlar əsrlərlə yağış görüb, qar görüb, savaş görüb, işğal görüb, amma yenə ayaqdadır. Çünki tarix geridə qalsa belə, yaddaş heç də məhv olmur. O daşların üzərində zamanın əl izləri var. Orada duaların pıçıltısı var. Orada qədim insanların inancı, ümidi və həyatı yaşayır. İrəvan mahalının, Göyçənin, Zəngəzurun qədim qəbirstanlıqlarındakı qoç heykəlli məzardaşları. Bütün bunlar xalqın daşlaşmış yaddaşıdır. Bugün tariximizi qorumaq sadəcə alimlərin işi deyil. Bu, hər bir insanın mənəvi borcudur. Qədim abidələri qorumaq, keçmişi gələcəyə daşımaq deməkdir. Çünki tarixini unudan xalq gələcəyini itirə bilər. Daşlarda yaşayan tarix bizim milli kimliyimizdir. Daşlar danışmır deyirlər. Əslində isə ən böyük həqiqətləri lal daşlar söyləyir. Yetər ki, insan dinləməyi bacarsın. Bugün daşların yaddaşına birlikdə səyahət etdik. Keçmişin izlərini, zamanın səsini duymağa çalışdıq.